Yuxarı siniflərə dərs deyim? Hə, pis olmaz. Xoşbəxt olarsan. Həm də aç. Bu işlə ailə dolandırmaq mümkün deyil. Ah, mən işə çıxmalıyam. Yenə başladın. Bəs də bu barədə danışmayaq. Mən tək uşaqlara baxa bilmərəm. Özümə təzə alt paltar almalıyam. Bu köhnəlib. Hamısı köhnədir? Hə, köhnəlib, hamısı. Amma mənimki təzədir. Bura gəl, yaxın gəl. Ciddi deyirəm. Ümid edirsən özünə əvvəlki maaşla iş tapacaqsan? Sən mənə inan, yaxşı? Niyə mənim işləməyimi istəmirsən, hə? Çünki danışmışdıq. Mən işləyəcəm, sən kitab yazacaqsan. Amma mən kitab yazmıram. Uşaqlar məktəbə gedəndə yazarsan. Bunu uşaqların üstünə atma. Problem məndədir. Özümə bir iş tapacağım, yaxşı? Buna şübhən olmasın. Sabah səndən qonalığa gedirik, düzdür? Sən qonalıqları sevirsən. Mənim viski içməyimə baxmağı xoşlayırsan. Orada... Harry tanıyır, problem yoxdur. Dedi ki, şirkətin sahibi işçi axtarır. Bəlkə bəxtim gətirdi. Görürəm, elə indi də gətirir. Bir bax. Ay, səni başı boş. Mənəm başı boş. Mənə deyirsən? Kimin al paltarı köhnəlib? Gəl, səninki təzədir. İndi görərsən. Baxmaq istəyirsən? Əlbəttə. Göstərir sizin. Ata! Nədir? Nə olub, ə? Yuxarıda nəsə var. Mənim otağımda. Yaxşı, indi qalxıb baxaram. Qoymazlar ki. Gözdə indi gəlirəm, yaxşı? Yaxşı. Gözdə qayıdıram. Yaxşı şeylər fikirləş. Gedək. Orada nə görmüsən, ha? Gedək.